tarafa geçsin. Salam dostlar, hər vaxtınız xeyir. Bizə Ədliyyə Nazirliyindən bildirmişdilər ki, gedin pensiyal xidmətdə sizi rəis müavini Oqtay Məmmədov qəbul eləyəcək. Biz də pensiyal xidmətə gəldik. Ədliyyə Nazirliyinin nəzdində fəaliyyət göstərən pensiyal xidmətə müəssisəsinə gəldik və buradan bizi kapitan Orxan adlı şəxs qəbul etdi. Və bizə bildirdi ki, siz gedin yoldaşımızın saxlanıldığı cəza çəkmə müəssisəsinə və yaxud da ki, Sevinç xanıma bildirdi ki, gedin bir saylı, demək, sentral mərkəzə, müalicə mərkəzinə gedin və müalicə mərkəzində artıq biz oradan məruzə etmişik, bu məsələ öz həllini tapacaqdır. İndi Sevinç xanım da... Yox, demir həllini tapacaq. Dolayı ilə ancaq bir şeyi dolayı yoluna fırladır, amma demir ki, tapışırmışıq, saxlanma şəraiti düzələcəkdir, onun da Əfqan ölüm ayağındadır, ölür. Bax, bu sözü demirlər. Sən az öncə də gördün də, deyirəm ki, Ədliyyə Nazirliyindən bəs pensiyal xidmətə göstəriş veriblər, zəng eləyiblər ki, bizi qəbul edəsin. Onu belə deyir, yox, belə bir şey olmuyor, ümumiyyətlə bizə heç kim zəng vurmayıb. Deyən biri dediyi sözü, bir qurumun dediyi sözü, digər qurumun əməkdaşları təsdiq eləmir. Bunlar bizi aldadırlar sadəcə. İndi mənə deyir, git Mail müəllimin yanına, Mail müəllim səni dinləyəcək. Mail müəllimə mən bu sözü bəlkə də 100 dəfə demişəm. Əfqan özünün vəzi çox ağırdır, etiraz eləyə bilmir, amma bununla belə 100 dəfə də deyib Əfqan ona ki, bəs mənim saxlanma şəraitimə mən özüm narazıyam. Mən niyə məsələ həllini tapmır? Çünki Mail müəllim də sifarişi icra edir və səlam. Ona görə də məsələ həllini tapmır. 25 kvadratlıq otaqda Əfqan ölüm ayağındadır, immuniteti o qədər aşağıdır. Həkim deyir ki, komaya düşsə ayılmayacaqdır. 25 kvadratlıq yerdə hepatit, spid, vərəm, digər indi bunu sübut eləmək olar, deyəcəklər yalan deyir, amma mən yalan demirəm. Mənim dediyim, mənim həyat yoldaşımın dediyi sözləri deyirəm ki, ən ağır xəstələrlə immuniteti o qədər aşağı olan, ölüm ayağında olan bir məhbusu, bir insanı saxlamaq olarmı? İnsanın həyatı nə qədər dəyərsizdir bu ölkədə? Bir insana niyə bu qədər qərəzlə yanaşırsınız? Ümumiyyətlə, Əfqan Sadıqovun azadlığa çıxmasını tələb edirəm, bəraitini tələb edirəm. Günahsız insanı həbsxanada ölümə niyə məhkum eləmişsiniz? Bəli dostlar, biz gəldik və bildirirlər ki, artıq müalicə müəssisəsinə, eləcə də ki, Bolad Aslanovun saxlanıldığı bir saylı cəza çəkmə müəssisəsinə, rəisinə məruzə olunubdur. Onlar bu problemi aradan götürəcəklər. Siz gedin ora, sizi də rəis qəbul eləyəcək və qəbul eləyəcək, siz rəisin qəbulunda olun və orada rəis sizə bildirəcəkdir, problemin həll olunmasıyla bağlı məlumat verəcəkdir. Biz orada gedərik, eybi yox, biz vətəndaşları onsuz da bu onun üstünə, o bunun üstünə atır və beləliklə bizim ömrümüzü çürüdüblər, ailə üzvümüzü, ailə başçımızı həbs ediblər və bizi də bunlar o idarə, bu idarə, ora aksiya, bura aksiya salıblar belə küçələrə. Eybi yox, biz orada gedərik, biz orada gedərik, sağ olun dostlar.